Buyurun Kemal müəllim. Buna baxın. Diqqətdən izləyin. Özünüz hər şeyi görəcəksiniz. Gördünüz Kemal müəllim, siz mənə inanmadınız. Mən getdim oteli kameralarını açdırdım. Gətirdim ki, siz özünüz baxıb mənə inanasınız. Mənim daha başqa deyiləcək sözüm yoxdur. Gördüm, gördüm. Siz de üzgün sayın belə alındı. Estağfurullah, mən... Sadece istedim ki siz mənə inanasınız. Vəssalam. Yaxşı gələ bilər. Zəhmət olmasa fleşkanı bilərdiniz. Gələ bilərsiniz. Emin, haradasın? Tez dur gel bura, tez!